Oho. Salam, salam qara, necəsən? Alo, Necəsən, selamun mən? aleyküm. Yaxşıyam, asıl şükür Allah. Sen necəsən? Ay Allah, elə deyəcəydim ki, siz danışaq, sənlə danışaq, elə özün gəldim buna. Bir dənə elə əvvəlcədən söz soruşmam, amma sənin cavab elə. Buyur. İlqardan Ruslan Abuşov nefrində də deyəsən bu kulaklıklar idi, yoxsa səndə ayrıdır? Mən de ayrı diyor, mən Ha, o da belə qaldı. evdeyim. Yəqin ki bu gigiyenik şeydir, değil mi? Sadece səsinin yaxşı çıxması üçün biraz Ne, aralıqdır yo, ben əla ama daha eşidirəm yaxşı çıxır. səni. Düşünürəm ki, mənim de səsim yaxşı gəlir. Yaxşı da, Akşamlar yaxşı da. nə içirsən? Çay yoxsa mən de çay da həmişə kimi. Mən iftardan sonra daha çox susuzluğumla bağlı çay, su daha çox tercih etdiyim seçeneklerdir. Ama kofe deyirlər yuxunu aparır, yenə elə adam var ki, bəlkə kofe içir ki, imsaka kimi oyaq qalsın. Yox, mən ümumiyyətlə belə kofe xoşlayanam. Belə gündəlik həyatımda çox kofe içirəm. Amma sırf onu yuxumu qaçırsın deyə içmirəm də. Sadəcə ləzzət alıram kofedən deyə içirəm. Amma indilərdə daha çox kofe tərzeyim deyil də. Kofe içmək istəmirəm. Çünki həm bədəndəki suyun xaric olmasına kömək olur. Yəni kofe həm də biraz elə vaxtlardır ki, yatmaq daha çox üstünlük verir. Tək İndi yataq sen verir. su fərq edirsən, məsəl üçün o Ramazan ayında məsəl üçün məhz kofe ilə çaydan fərqliliyini duyasan. Məsəl üçün adi aylarda məsəl üçün sən çay çox içirsən, amma Ramazanda kofe daha çox üstünlük verəsən. Yox, Ramazanda kofe belə deyim ki, az istifadə edirəm. Öncəliklə gəl bütün tamaşaçılarımızı salamlayaq. Burada bizə baxanlar var, hamısı salam yazır. Biz onlardan yəni belə onlara diqqətsiz kimi yanaşmayaq. Sadəcə söhbət eləyirdik deyə bölmək istəmədik bir-birimizi. Siz Amma maşallah da tez-tez gedir, hamı salam yazır. Bəlkə kimisə sualını sən tutsan, cavabını ver. Problem yox. Amma mən yaxşı. sizə iki sətirdən artıq görmürəm. Yəni onlara mən cavab verməkdə biraz çətinlik Mən də elə çox görə bilmirəm. Amma çəkirəm. qayıdaq Yox, o bayaqki başlayalım. suala. O mən belə deyim Ramazan aylarında daha az kofedən istifadə edirəm amma çayı çox içirəm. Qara, Ayrı neçənci günlərdə ildənsən? daha fərqli. Neçənci ildən? Buyurun. Yani neçinci yıldan adam olmuşsan? 1992-ci ildə Füzuldan adam olmuşum. Füzuldan. Yani o senin həmin o qara qara nəslinə heç bir aidiyyatın yoxdur. Yox, yox. Bir ara nə deyir, qara qara bir qara qara da vardı. Deyirdilər ki, sənin davamçındır Əlincə klubunda. Yadıma gəlir elə. Biz neyin edik ki bizim davamcılarımız da olsun hele. Yok. Biz hele Tam hiç de oynadı onlar. eləməmişiz. Yok. Futbolcu kim? Çok perspektifli futbolcu kim deyirdiler onu. Ha, Inter'de oynuyordu. O, hatta bir ara Malaga'da uşaq futboluna getdi biraz praktika için ama yani, ümumilikte bizim hiçbir alakamız yoktu. Yani bir tane de qeyd edeyim ki hani bizde evde herkesin familiyası hatta böyle ağa evdi. Yalnız ben karayım. Doğrudan neden öyle geldi? Ne bileyim, ümumiyyətlə Qara adı atamın əmsinin adı olub. Allah rahmet eylesin. Təsadüfdən də Yani o da güzel. tamam, bəli. Təsadüfdən də o da idmançı olub. Deyirəm, ondan mənə keçib deyəsən bu idman məşğuliyyəti. Ondan sonra elə familiyamda elə Qarayev yazdırıb atam. Yəqin ki bir xatirəsi olub da Qarayevdən və yaxud da. Nə vaxt geldin futbola? Kim səni kəşf elədi? Kim gətirdi? Mən ümumiyyətlə belə deyim de, özünüz bilirsiniz, biz Füzulidən gələndən sonra biz Papani'de yaşıyorduk. Yani orada biz belə deyim de, kiraya evde kalırdık. Ondan sonra biz el oldu ki, bəzi yaxın insanların sayesinde biz Yasamal'da inşaat yataqxanasına köçdük. Orada yaşamaya başladık. Ondan sonra mənim ümumiyyətlə məhlədə, bizim indi de kalır o stadionumuz, mənim çok həvəsim var. Mən ümumiyyətlə idmansız qala bilmirdim de. Baxmayaraq ki, Yine evde id... Yasamal'da yoksa Hə, Yasamal. Papanya'da? Yasamal'da Yasamalda. hansı? Papanya'da da inşaat yataqxanası var. Yasamal bazarından aşağı. Mən bu böyüdüyüm belə deyim, o belə təkminləşdiyim yer or olub da. Yəni ən çox orada belə həyat. ATV-nin düz yanında. ATV Telekanalı. Ha. Ah, Yəni bildim. oralarda. Belə Bildim. deyim 90, 95 ola bilər il səhv eləyərəm. 95'ten hardasa 2000 yani ona kadar mən orada böyümüşüm de yani orada idmana yetmişim. İlk önceler mən
Belə qaçıb gedirdim idmana. Yəni Aha. belə də heç kimin xəbər olmadan gizlincə Orada gedirdim, bu amma sonra güləşəm meydansa yoxdur axı. Mən özü də orada yasamalı oluram, ne kardeş? Ona göre de. Ve hansı olan bir tərəfdə? tanesi 158'in yanında olarak mektedin. Hə, siz yuxarıda qalırsınız. Biz Ha. kaktusları, kaktus restoran. Aha. Onun arxasında iki dənə yataqxana var. Politexnikin Ha, bəli. yataqxanası, bir də İnşaat Mühəndislər Universitetinin yataqxanası. Bəli. Orada da Və bir hər çöpçü de ikisi var. Yanıma gelme uşağı aparmışlar. Bəli. uçuq Ha, binada. orada Orada da bir dança var. hə, orada var. Gündüz gəlsəz görərsiniz, yəqin gecə Aa, gəlmişsiniz. yok. Fikir Orada vermem. ümumiyyətlə o yataqxanaların ümumiyyətlə strukturasında tikilməyində, yəni əvvəllər mən indi daha dərk eləməyə başlayıram ki, orada yəni o iki yataqxananın bütün belə deyim ki, yerləri var idi da, idman, nə bilim, basketbol, nə İnfrastruktur. bilim, hər dəhşət tikilmişdi. O yəqin ki, Sovet dönəmindən qalmış bir proyekt idi, amma sonradan indi dağıldı, söküldü, bəziləri yararsızlığa düşdü, amma orada Sonra durmuşam. peşəkar futbola kimin sayəsində gəldin? Demək peşəkar futbola mən yenə də özüm qaçaraqdan gəldim. Qaçırdı çünki bir dönəmlər həqiqətən də bizdə biraz mübarizə gedirdi, biraz dava-dalaş gedirdi. İdman olmaz, başqa sahələrlə məşğul olmasan, daha real pul gətirən sahələrdə məşğul olmasan, amma mən Elnur müəllim var, Elnur Zeynalov. İlk onun məktəbinə yazıldım. O da Allah razı olsun. Mənim indiki futbolumu davam elətdirməsində onun çox böyük Haradaydı bir o? gesti Hansı var. məktəb? Haradaydı o? O Riogen var idi. Bakı Gənclər UGM'in tərkibində olan bir dənə komandaydı. Uşaq Gənclər nə bilim şey var idi. Olimpiyat yatları, Kazbek müəllim məktəbi oradaydı. Ora değildi. O vaxt demək Elnur Zeynalov bədən tərbiyə institutunun arxasında keçirdi. UGM idi adı. Uşaq Aha. Gənclər İdman İdman məktəbi. İdman məktəbi. Hə, o oradaydı. O da bağlı idi deyəsən. Bakı Şəhər İdman Gənclər Naziri idi və yaxud da Özel bilmirəm. idman park idarəsinə ola bilər. Hə, ora bağlı idi. Naziriyyə tabe deyildi ama da belə bir baş. Hı. Hə, orada onun yanına getdim. O da sağ olsun. İlk vaxtlarda mən həqiqətən də onun belə deyim, mənə qarşı olan jestini, mənə qarşı olan diqqətini heç zaman unuda bilmərəm və onun da əvəzinin olmadığını düşünürəm. Çünki həmin dönəmdə mən bir müddət gedəndən sonra mənim artıq vəsaitim yox idi məşqlərə qatılmağa. Mən hətta mən belə utandırmamaq üçün mən belə məşqlərdə məndən pul məsələləri gələndə açmırdı mən olan yer. Yəni aylıq uşaqların ödənişi vaxtı gəlində mənim yanında açmırdı ki, birdən qara utanar. Məndən gizli eləyirdi. Sonra bir hardasa 5-6 aya yaxın mən onunla həm məşqçi kimi, həm belə deyim, mənə nəsihət verən bir böyük kimi bir münasibətimiz oldu. Ondan sonra da mən daima gedib gəlirdim də, bəzən alınmırdı, bəzən alınırdı. Sonra Elnur müəllim, sonra Qarabağın plakatları var idi. Bütün biz ümumiyyətlə məşqə gedəndə yasamaldan düşürdük elmlərə, metroya. Daha aşağı idi. Həm də məktəb zad adam başı qaçır. O oranın Bakı Dövlətinin divarlarında, Politexnikdən yuxarı qalxanda belə Qarabağın plakatları vardı. Xatırlayıram 2004-cü ildə Qarabağa düşmək istilər gəldi. Serpil, Tazettin, Tevfik. Onlar bir baxış yaratmışdılar. Belə də uşaqlar özünə güvənirsə gəlsin. Və mən də İlnur müəllimlə danışdım. Belə bir qərara gəlmişdim ki, artıq oynamaq istəyirəm də Qarabağ. Getmək istəyirəm. O da mənə xeyir dua verdi. Məksikim mənim üstümdə zaten indiyən kimi əziyyəti var, amma o dönəmdə onun halallığı sanki tamamladı bu işi. Və gəldim Qarabağa seçmələrə. 2005-ci ildən artıq hekayəmiz başlayıb belə Qarabağla 13 bağlı. yaşında. Hə, biraz da gecikdim. Bəlkə hələ 14 də belə ola bilər. İndiki heyətdən kimlər vardı yanında? Yəni kimlər bir yerdə oramsa? İndiki heyətdən yox idi, amma məndən üst pakaleniyalar Maksim, Rauf, Əfran var idi. Yəni indiki ortada olan, yəni adları tanınan millidə Qarabağda oynayan. həmin türklərin sayəsində məşq keçdim. Demək xatırlayıram 365 ya 300 neçə futbolçu idi. Onların arasından iki futbolçu seçildi. Onların biri mən idim. Biri də Əli adlı uşaq var idi. Sonradan o davam eləyə bilmədi, amma mən davam elədim. Çox şükür bu günlərə kimi Bəs qaldım. məndə olan məlumat görə sən bir aylıq hətta Realın düşərgəsində də olmuşsan, Real Madrid'in. Yox, Neçənci Real rəqəmdə? yox. Yox, Real yox. Mən Hoffenheim'da olmuşum. Hoffenheim'da. Hə, Mən nədən Hoffenheim'da olmuşuq. Real Ama Real'la bizim oyunumuz olub. Biz hardasa səhv etmirəmsə Alman məşqçiləri vardı onların. Schuss
Ben Schuster. Ha, onun zamanındaydı. Biz orada oyun kesirtti. Biz Real Madrid'e karşı oynadık. Hatta o hatıra o gün hatıra böyle şekillerimi böyle kurcalıyordum böyle diyeyim. Orada bizim bir tane bayrak vardı, Real'ın bayrağı. Onun üstünde hele de oyunun neticesini yazmıştık. Biz hatta orada 3-2 Real Madrid'i böyle de mağlup eledik. Ondan sonra geldi bize aynısının vaktinde bizi çıkarttılar televizyona. Siz kahramansınız. Siz böyle siz. Hemen heyette kim vardı Real'da? Futbolcular olarak hatırlamıyorum. Aha. Olarak hatırlamıyorum. Ama bizim yani belə deyim indiki dövrdə de milli komandada 92-ci il təvəllüdlü deyilən bir Pakalinya var idi. Bir uşaq dəstəsi var. O uşaqların hamısı oynuyordu. Mesela orada Seyit var idi, Tərlan, Tural İskəndərov, Araz var idi, Amit Quluzadə ve o dönemin en yaxşı uşaqları vardı. Biz orada Real Madrid'i tutduk. Özleri belə şokdaydılar ki, yani biz milli komandaydık Yani ama bu böyle şey değildi. Onların normal komandası yani 3. 4. 5. dereceli komanda yok değildi. yok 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 Yani yok. Bizim Azerbaycan'da yaşlılar bir baş aşağı kolektif gelip onlarla oynuyordu. yok yok yok. Bizim yaşlılar 17 yaşlılar Real Madrid'in 17 yaşlarıydı. Ama yani böyle istedat indi potansiyel bakımdan onlar bizden daha yaxşıydı ama o Doğru. dönemdeki millinin uşaqları daha farklıydı. Yani daha Ben güçlüydü o yanıma uşaqlar. gelip 2013. ildeydi, May ayında Qəbələ Kubokunda Barcelona 15 yaşlarını gördüm. İlahi. Futbolcu bura baxır, bası o tərəf vardı. Bilmirəm, Koreyalı Lee vardı. Bir tane babaca bu 15 yaşında uşağı bu boyda. Sonradan hara getdi bilmirəm. Bu deyirlər ki, o gələcəyən xabisi olacaq. Amma heyif ki, onu da satdılar, getdilər. Yəni, mən baxırdım orada disiplin, məzəd, hər şeyini. Təsəvvür edirəm. Ya ümumiyyətlə bizim uşaqlar məktəb problemlər var da. Onlar mən Hoffenheim'de olduğum dönemlerde orada öğrendiğim şeyleri ben geldim burada yani sana diyeyim ki 20-26 yaş 20-25 yaş aralarında ben artık öğrenmeye başlamıştım yavaş yavaş ki böyle şeyler var. Bize daha Çok gec geç. gelir çatır. Çok çok geç. Çok geç. Gec gelir çatır ama biz bu prosesi biraz sürətləndirməliyik ki olan yenilikleri daha tez gelsin. Ve inandırım sana ki Asif, orada mesela biz özümüz ben orada Araz'la idim. Araz, mən, Elşan Abdullayev, bir de Sasha Gross var idi. İndi de Hı. Messi o uşaq. Yani bizim özümüz 3-4 günden sonra biz daha yaxşı eləməyə başlamışdık. Biz verilən hərəkətləri, verilən göstərişləri daha yaxşı eləyirdik. Və o gündən bu tərəfə yani bizim idmançılar haqqında ən yaxşı düşüncələrimdən də biri o idi ki, biz daha tez qavraya bilərik, biz daha tez onu yani eləyə bilərik. Sadəcə bu proqramı, bu işləri bizə göstərmək, yolun doğrusu necə olduğunu göstərmək lazımdır ki, biz onu eləyək. Qara, bir şey soruşum. Əsas heyətə nə vaxt düşdün? Və yəqin ki, o Qurban dövrünə təsadüf elədi. Mən 2008-ci ildə Qurban mənim Qarabağa gəldikdən sonra məni Bəli, altyapıdan doğru, qaldırdı bəli. yuxarı. Məni çağırdı əsas komandaya və hətta mən biraz tərəddüd edirdim ki, mən qalaram. O vaxt qalmaq bizim için yani indi de ileride yani bir aşağıdan bir şu an gelip esas komandada mütəmadi məşqlənməsi yani əvəz olmaz bir şey. Ve ben geldim Onda da dayağı yarı müdafiəçiliyində B-də. yok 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 ben o zamanlar ben 17 yaşında ben Zadni Zaşnik oynuyordum. Sonuncu Stoper. müdafiə. Yani stoper. Ve Qarabağda artık ben Qarabağ aşağı dəstəsində ben artık sol Zaşnik Aha. oynuyordum. Ve büyük komandada da ben 2008-ci ildə dəvət alanda ilk kubok oyunu oynadık Qarabağla Bakılıya karşı. O oyunda da mən səhv etmirəmsə soldan müdafiəçi oynadım. Sol müdafiəçi. Ha, sol Ve afaçsın o sen para. yok. Yok. İki Çətin ayağım da deyil. istifadə eləyə bilirdim diye bəzən indi bilirsiniz de Azərbaycanda sol zaşnıqlar, sol Mümkün. ayaqlı Sol afaç, zaşnıqlar sol biraz afaçı boş çətin olur. bıraktı çətin. Bəzən Aha. bizim Qarabağda da millidə de bəzən sağ ayaq oyuncuları belə qoyurdular məşqçilər ki, yəni yoxdu da yani seçimimiz bununla idarə edildi. O vaxt daha yaxşı istifadə eləyə bilirdim. Mən xatırlayıram Qarabağda ilk oyunlarımı başlayandan sonra ansi geldi. Ansi geldi Qarabağa. Ondan sonra biraz daha az oynamaya başladım. Sağa, sola, bəzən Yəni yani az fərqli. oyun təcrübəsi itirdin, yoxsa həmin mövqedə az oynadın, başqa Yox, yerə keçdin? zaten həmin mövqeydə az oynadım. Sadəcə mən az oynuyordum Qarabağda. İlk oyunlarda bir iki şans aldım və mənim için əsas önemli olan 2008-ci ildə Qurban müəllim Qarabağa gəldikdən sonra mən komandada qalım. Orada qalım, orada məşq edim. Çünki özünüz bilirsiniz də indi birinci komandanın şəraitindən ikinci komandanın şəraitləri
Tamam fərqlidir. Ona görə orada qalıb məşq eləmək mənim üçün daha faydalı. Və ən çox da ona görə sevinirdim ki, yəni onu əldə eləyə bildim. Ondan sonra mən artıq 2009-dan sonra mən artıq oyunlarda belə də, yəni bəzi oyunlarda sonradan girirdim, bəzi oyunlarda sastav oynayırdım. Ondan sonra yavaş-yavaş artıq mən belə həm milli komandada da, həm Qarabağda da yerimi bərkitdim. Nə vaxtdan artıq müntəzəm əsas heyətin oyunçusu idi? Çünki demirəm arxayın idin, amma qoy başqaları Mən səninlə rəqabət təxminən aparırdı heyətə düşmək üçün. mən Qarabağa gəldiyim dönemlerde Namiq oynuyordu, Aslan Kərimov oynuyordu. Sözsüz ki, Bəli. Aslan Kərimovun Aslan kariyerasının artıq ikinci sən yarısından artıq çıxıb gedirdi, onun əvəzi Namiq girirdi, yadıma gəlir. o biraz kariyerasının sonlarına doğru gelirdi ama o dönemde 2006 mən ya 2007'ye kimi elənsi oldu. Belki de 2008'de oldu. Aslan'ın oynaması Bəli. Rasim Karan dönemine kadar Aslan Sastav oynuyordu. Yani ondan sonra artık yaş itibariyle biraz artık düştü. O da 2008. ile təsadüf edilir. Qurban mənim geldi. Ondan sonra Namiq mütəmadi oynuyordu. Ve belə oldu da mənim ortada oynamaq məqsədim Qurban müəllimin təşrifiyle oldu. Qurban müəllim mənə dedi ki, bəs mən istəyirəm səni ortada yoxlayam. Dedim ki, mənim yadı bölgədir, yani orada mövqeydi, orada oynamaq biraz. Sadəcə mənə 2-3 element öyrətdi o yerdə. Dedi ki, bunları elə, başqa heç nə istəmir. Siz onda komanda olaraq bir defensiv müdafiəçi oynuyordunuz, yarı müdafiəçi oynuyordunuz, yoxsa ikili oynuyordunuz? Deyəsən bir idi. O vaxt biraz daha Peredni, Zaydini biraz daha belə Qabaqda iki oluyordu. Qabaqda iki 2-1. oluyordu. Aha. Bəzən 2 oynuyorduk, bəzən 1 oynuyorduk. Ama orada elə bil mənə dediyi bir 2-3 amil var idi ki, mənə dedi ki, ancaq onu elə. Mən də onu elədim və o dönemde necə alındı dəqiq deyə bilmirəm, ama ondan sonraki dönemlerde düşünürəm, heç də pis alınmadı. Amma razılaşaq ki, bir ara sən heyətə demək olar çox nadir hallarda düşürdün. O da Hansı səhvən aralar? yanılaram. Bəlkə bir 3-4 il bundan əvvəl təsadüf edə bilər. Orada bəzi məsələlər var idi. Mən indi o detallara keçmək istəmirəm, ama hər halda mən bugün Qarabağda belə deyim də məşqçilərimizin də dediyinə görə ən çox çalışanlardan biriyim. Və nəticənin bugün oynamamağım belə mənim üçün hər şeyin sonu deyil. Mənim üçün sabaha mənim üçün motivasiya daha çox çalışmaq. Və Allahın izniyle həmişə də belə baxmışam. Yəni oynamadığım dönemlerde de yalnız oynamaq üçün məşq eləmişim. Hələ bu bütün futbolçuların kariyerasında olur da hər kəs stabil oynamır. Bəzən transfer olur, bəzən 10 sene yerinde yoxluyorlar, bu alınır, alınmır. Sən müəyyən zamanda biraz kənarda qala bilərsən, şans, biraz forma şansı ala bilmərsən biraz. Amma ümumilikdə ələ keçirmək üçün pes etmədim və yenidən ələ keçirdim. Yenə də arxayın deyiləm ki, mən Qarabağda əsas heyətdəyəm. İstənilən Təbii. anda mən orada oturacaq adamım yani. Qara bir söz soracağım. Buyurun. Kopenhagen'de oyunun atmosferi. Yani bilirdiniz de bu ilk defa idi. Bakı'daki oyunda da 1-0 galip gelmiştiniz. Ve fasıl arifesinde ne dediler buna? Rajivalka'ya gol bıraktınız. Siz belki golleri Rajivalka'da Mən ümumiyyətlə istəyirəm oradakı oyun. bıraktınız da. Cevap oyunu bilirim. Cevap oyunu. Mən sizə deyim, mən uşaqlara danışırdım. Mən oyundan qabaq uşaqlara deyirəm ki, bax bugün belə bir vəziyyət olacaq oyunun öncəsi. Qolu Necə, hətta necə? mən yuxumda görmüşdüm, onlara danışırdım. Ki yəni belə bir qol buraxacaq və mən xəttdən çıxardacağam o. Hər şey olduğu kimi oldu, prosto mən xəttdə ola bilmədim. Hər şey gördüyüm kimi oldu, prosto mən xəttdə ola bilmədim. Ya o golü mən görmüşdüm də, belə bir gol buraxacaq. Mən qaçıb topu çıxartmalıydım. Prosto o elə episod idi ki, mən biraz daha öndəydim. Çünki orada zona vardı. Oranı mənə tapşırmışlar. Yəni bəlkə arxada olsaydım ona reaksiya verə bilərdim. Amma düşünürəm ki, mən o golü buraxmağımız bizim Motivasyon. üçün motivasiya, daha sıx qapanmaq üçün bir şərait oldu. Çünki yəni hesabda geridə o birinci golüydü da, yəni hər şey yaxşı idi, birinci gol buraxdıq. Bəlkə buraxmasaydıq oyunun sonlarına yaxın daha pis olardı. Yorulduğumuz anda onların azarkeşinin təzyiqi ilə daha fərqli olardı, amma belə ümumilikdə fikirləşirəm ki, yəni o hesab bizi daha da belə deyim. Hətta biz fikir verdik ki, bir-bir
olduqdan sonra dərhal yenə buraxdıq. 3 ya 4 dəqiqə Bəli. sonra yenə top buraxdıq. 3 dəqiqə keçdi. Hə. O Yəni fasilədə nə o demiş ki, Qurban müəllim sizə? ümumiyyətlə Qurban müəllim bu məsələlərdə təmkinlidir, səbirlidir. Yəni geridə oluruq, nəyisə qazanmalıyıq deyə heç zaman futbolçular yükləmir. Çünki Qarabağda elə bir dönəmdir ki, o məsuliyyəti, o Ələkbər də qoşuldu bizə. Salam Ələkbər. Gördüm o mesajından geri salam verməliyik. Əcəb Planet Barnes Bakın Laf yaxşı. aktör. O dönemde ümumiyyətlə bizim Avroliqa oyunlarında milli çempionatdan biraz farklıydı. Biz o oyunlara hazırlaşmaq baxımından sıxıntı çekmedik. Artık herkes məsuliyyətini dərk edir. Ve belə oyunlarda sadece uşaqların beyninin rahat olmasını. O Asmir Begoviç de bize koşulur. Hello Asmir. Big Yo, Boss maşallah kampanya yaxşıdır. Asmir. Sağ olsun. Biz ümumiyyətlə o oyunlara hazırlaşmaq çox asan olur. Çünki hər kəs fərdi hazırlaşır. Çünki hər kəs məsuliyyətini dərk edir. Çünki yəni biz neçə ildir bunun üçün savaşmışıq da, bunun üçün döyüşmüşük ki, bir nəticəmiz olsun. O Çempionlar Liqasının ard-arda ölkədə səsləndirilməsinə şərait yaradı. Yeri gelmiş o 3 Bu rəqibdən en çetin oyun hansıydı sənin için? Chelsea. Orada, Chelsea. burada. Orada. O da birinci oyunumuzuydu. Yani ben bu meseleye kaydıram. Şimdi yine de ona kaydacağım. Orada bir maraqlı hikayem de var. Demek biz belə deyim 1-0 məğlubiyyətlə meydan soyunma otağına girməyimiz bizi daha ruhlandırır ki, yani bir gol her şeyi həll edir. Bir gol. Biz ona köklənmişdik. O da şükürler olsun Allah ki, yani alındı. Ve ben şoktaydım da. Həmin gün ben Bakıya zəng elədim. Oyun qutarandan sonra dostlarım var idi. İşte dəniz kənarı parkda yani oturub ağlayanlar Çay ki dağılırdı. Sen ne varsa? Hiç mənim kime, hiç dostum kim, hiç kucaklaşan kim, öpüşen kim, oynayan kim. Birisi deyiləsi deyildi, deyiləsi mənim deyildi. dostum mənə həqiqətsiz Sözü vermişdi. kafede barda bakırdı. Ne o, bize o nedir, YouTube'da da var ki fragmentler, davet etmişler. Biz de oradan şahit edildik İlgar'la. İnanılmaz atmosferiydi. Böyle 100 nədər oturmuştu barda, ne kadar da bayanda Mən içeri adam yok. Fantastik. həmin oyunun butsun, corabın, şortikin, maykasının hamısını saxlamışam və hələ də yıldız durmamış. Hər baxanda elə bil qayıdıram o illərə, biraz yaşayıram, tezden paketə qoy. Hətta heç kimlə də dəyişmək istəmədim həmin oyunda. Yoxsa onu Yox, dəyişməzlər idi. dəyişməzlər ya. Ümumiyyətlə Ayaqqabının dəyişdir. altında. Kimi ilə torpaq da saxlamışsan hətta. Torpaq da qalıb da belə də kirli də hələ belə təmizləməmişəm ki, elə qalsın. O Və mənim ondan sonra o üçün butsunu giyməmişsən heç vaxt. yox. Xəyanət eləmək Şəklini istəmişəm. paylaşmışsan Ya inşallah yaxın zamanlarda paylaşarım. Yəqin ki səhifəndə. avqust ayında paylaşarım. Ümumiyyətlə, yığmada neçə oyun keçirmişsən? Dəqiq bilmirəm ama 50'den yuxarı olmalıdır. Hatta. Yəqin, mən belə məntiqlə başa düşürəm, elə bir 50 formam var. Rəqiblə dəyişdiyim. Mənim bir dostum var. Bu əvvəlcə də demişəm müsahibimdə. Mənim bir Elçin adlı dostum var. Çox fanatik. Özünün də belə deyim də futbolun idarə edilməsində oxuyub. Cenevrədə oxuyub. İdmanın idarə edilməsi. Davud həm də bizə qoşuldu. Ona da salam verirəm. Gördüm deyə salam verirəm. Davud həm mənim əmimdir. Onu Aha. salamlayıram ona görə. Gördüm deyə salam verməliyim. Lütfen Məcbur. şimdi o. O uşaq Cenevrədə oxuyub. İdmanın idarə edilməsi. Savadlı kadrdır və futbolundan yaxşı baş çıxır. Ben bütün kolleksiyamı ona vermişim. Ve ben ne koleksiyam oldu ona veririm. O öyle bir uşaqdır ki, belki ben o formalara ne vaxtsa biraz qeyri-ciddi yanaşabilirim. Ama o yanaşmıyor. Ve hatta onun otağından kimse, onun haberi olmadan kimse formasına değilse artık müharibə başlayar da. Yani, koymur da yani, öyle adamdır. Ona göre düşünürüm ki, Ama en bir 50 ehtiyacı forma olansa da olardı benim ama böyle uşaqdır. başlamıştım. Bilirsiniz, böyle bir yani her adamdan forma değişmiyorum değil mi? Necə dəyişmirəm? Bu yani təkəbbürə görə deyil. Ha? Mən təkəbbürlüyəm. Bəzi episodlar olur ki, yani o moment alınır dəyişirəm. Yoxsa belə kiminsə arxasına düşüb, hə, sən mənə forma ver demirəm. Ha, oyun qurtardıqdan sonra kimdənsə forma əl sıxışıb görüşəndə artıq o mən ona təklif eləyəndə dəyişirəm. Bəs ən yadda qalan forma hansı olub dəyişdiyin? Ən yadda qalan forma. Məncə Griezmann.
Griezmann Buradakı forması. oyunda yoksa orada. Buradaki oyunda. Onlar evvel başa düşmemişler ki necə oldular, burada gol vurmadılar. Ha. Orada da 100% başa düşmemişler ki necə oldular ki biz gol vurduk. Dəhşət oyunlarda. Ümumiyyətlə, həmin il bizdə sanki elə bir azarkeşli izadda bütün hər kəsli oyunlara köçlənirdik də. Biz, yəni, azarkeşlərlə də belə fikrimiz eyni idi. Qələbə, vuruşmaq, döyüşmək, nəticədə nasıl olmuyor. Və uğur da düşünürəm, o qrupda yəni belə iki xal yığmaq bizim üçün möhtəşəm bir nəticə idi. Çünki birinci də Chelsea ilə oradakı oyunda da biz ümumiyyətlə bilmirəm, yəni bunu demək biraz təkəbbür kimi çıxmasın. Ümumiyyətlə, Liga Çempionovun atmosferi Avroliqanın atmosferindən daha fərqli idi. Və biz ora gedəndə inanın Allah ki, mən Yasamalda məhəllədə oynadığım tarixdən o Chelsea'nin Stamford Bridge'e girəndə belə tablolar vardı, şəkillər zaten. Yəni biraz da belə heyrətli idim də, yəni biz bura gəldik və burada oynayırıq. Yəni nəticə zaten Chelsea ilə belə komanda deyil də, yəni Chelsea dünyanın milyardlarla, milyard büdcəsi olan bir komanda. Sözsüz ki, bizə orada, yəni o Qarabağın orada çəkdirmək hər şeydən üstün idi. Nəinki, yəni nəticə. Qara, yığma komandada bir azı 30 futbolçu ilə oynamışsan da, onların hansına rahat olub oynamaq sənin üçün? Fərdləşdirmək istəmirəm. Yəni, biraz... sən o şey deyir, o baxmayaraq bir-birinizi başa düşürdünüz. Sən pası ötürəndə bilirsən ki, bu adam oradadır. Mən ümumiyyətlə, mən rahat olan dönəmlər o olub ki, mən birinci Fox'un vaxtında milliyə dəvət aldığım illər olub. Çünki hamı böyüydü, məni hamı başa düşürdü, səhv eləmək işin mənə danışmadı. Və hamı mənə sığortalamağa çalışır. Ondan sonraki dönəmlərdə də artıq mən böyüdüm. Mənim yanıma cavanlar gəldi. Artıq mən məcbur idim ki, həm özüm səhv etməyim, həm də səhvləri sığortalayım. Və düşünürəm ki, o dönəmlər mənim üçün oynamaq, o böyüklərin içində, daha çox yaşlı futbolçuların içində oynamaq mənim üçün daha rahat idi. Və məsuliyyətim bundan az idi. İndi də bilirsiniz, millidə artıq ikinci kapitanam mən. Ona görə indi məsuliyyətim, indi belə yəni fikrim daha ciddi olur da millinin oyunlarındakı, yəni bir məsuliyyət var çəkinizdə. Onda Bertie Fox, ondan sonra oldu Krasniqi, sonra geçen Mahmut. Yox, ondan Bertie Fox'dan sonra Mahmut Qurbanov oldu. Mahmut bir oyunluq oldu, sonra Krasniqi. Bir oyundan oldu, sonra Krasniqi, sonra Qurban Qurbanov. Bir də ki, Milan Abramovich. Necə fikirləşirsən, hansını rahat edir işləmək? Amma səmimi deyək. Qurban Qurbanov, ona ümumiyyətlə... görə... fərqləndirmə ki, klubda məşqçində yox. Yox, rahatçılığı belə deyim də, fərqli-fərqli fərqli-fərqli xüsusiyyətlər var idi. Yəni, mən ümumiyyətlə gedən məşqçilər haqqında heç zaman bu mənim nə tərqiyyəmə, nə əxlaqım. Birinci kapitan deyəsən, Rəşad olmasa Maksim sayılır da, Maksim. Rəşad artıq milli kariyerasını başa vurdu, ona görə Maksim də alınsa da. Klubda amma Rəşad sayılır. Bəli, bəli. Klubda da elə. Və o məşqçilərin hərəsinin bir xasiyyəti, hərəsinin bir futbol istəyi var idi. Amma ümumilikdə mənim üçün ən önəmli, ən rahatçılığı olub ki, gələn məşqçilərin bizim mental dəyərlərimizə sayğılı olmasıdır. Və onların içərisində də yəni elə qeyri bir fərqli məşqçi yox idi ki, bizim mental dəyərlərə biraz sayğısızlıq eləsin. İstər sonuncu məşqçimiz, istər Prasniski, istər Fox, yəni hörmət eləyirdilər. Amma fərqli-fərqli insanlar idi. Yəni, Prasniski daha agresiv, daha fərqli yanaşırdı. Ondan sonraki məşqçimizin adı yadından çıxdı. Milan Abramovich, bizim məşqçimiz. Qurban Qurbanov oldu da Prasniski. Ondan sonra... Milan Abramovich. Abramovich. Yox, o 21-in məşqçisiydi. Adı işte. Yəni, o da xarvat idi. O da yadına çıxdı. Yadına çıxdı. Onun da yanaşması fərqli idi. O daha mülayim idi. O bizdən danışıqlarda o həmişə deyirdi ki, mən agresiv. Yurçevic. O deyirdi ki, mən fərqli yanaşıram. Daha çox uşaqlara mülayim yanaşmaq istəyirəm. Daha çox onların... Qara, bir dənə söz soruşum, amma səmimi danışaqda. Buyurun. Krasniqin dövründə birinci deyəsən San Marino orada 1-0-dur, düzdür. Sonra Norveçiyan burada. Burada Norveç tutdu, sonra getdi orada Çexiyyə ilə
Heçiz oynadı. Ve Möhteşem razılaşaq iliydi ki, o bizim. necə? O il möhteşem iliydi bizim için. Yaxşı. Gəlin səmimi danışaq. Siz həqiqətən mi inanırdınız ki, niyə də yox kampaniyası uğurlu ola bilər? Yəni növbə şey çıxa bilər ittiham mərhələsinə. O orada bəzi amillər var, onları unutmamalıyıq. Yəni o niyə də yox bizi ora aparmır da? Bizi ora aparan məhsimizdir. Bizi ora aparan Prasnitskidir. Bizi ora aparan kollektiv idi. Yəni sloganlar bizə nəticə vermir. Sadəcə bir motivasiya idi. Bütün fikri bir yerə yığmaq üçün bir, yəni belə deyim, bir plakat idi da bu bizim üçün. Niyə də yox, bacara bilərsiz deyə. Amma o dönəmdə Prasnitski bizim üçün çox işlər gördü. O dönəmdə Prasnitski millinin uşaqları ilə daha fərqli idi. Agresiv idi oyunlarda, məşqlərdə agresiv idi və yəni o ilki milli komanda düşünürəm ki, ən yaxşılardan idi və hətta ondan sonra 7 xalımız olan dönəmdə biz burada İrlandiyaya qarşı oynadıq. Yəni İrlandiyada top faizimiz bizim 76-nın səhv etmirəmsə 24-də və yaxud da belə. Biz 75-in üstündəyik. Biz həmin oyunu uduzduq. Uduzduq. Amma yəni belə ümumi olaraq futbol üçün yaxşı şeylər eləmişdik o oyun. Yəni daha yaxşı nəticələr qazanmışdı. İndi sözsüz ki, bu nəticələri mütəmadi eləmək Amma üçün ki, başqa şey də deyək də, biz burada Norveçi 1-0 uda-uda heç bir baxımda oyun göstərməmişik. Orada Çexiya ilə 0-0-lıq heç-heçədə də belə nə deyim, oyun yox idi. San Marino ilə ama oradakı bunlar qələbədə də ki, bir top vurub San Marino üzərində qələbə qazanmaq onun üçün Prasinski lazım deyil. Burada da geçen San Marino gol vuranda biz hətta gol buraxdıq, əgər xatırlayırsansa. 5-1 oldu, neçə oldu? oldu ama yani bu neticeleri yani sen böyle hepsini eləməmiş kazana bilmərsin. Başka şey. Mən Bu netice işimi sənəyə gətirdim. Söhbət ondan gelmir. Mən düşünürəm ki, biz bu nəticələri yerli baş bilirsiniz təşkilatla neden? kazana bilərdik. Yok, İndi qarın mən sənə bir şey. kazanmak yok. Bu Gəl müzakirə mövzusu razılaşaq değil. ki, Onlarla kazanarak gəl veya razılaşaq ki, ama bizim Qarabağ netice kazandığımız komandalar hamısı bizdən dəfələrlə böyük ol. Ümumiyyətlə klubla milli fərqlidir. Klubda nəticə qazanmaq yəni həm çətindir, həm də ki belə rahatdır. Amma milli komandada biraz fərqlidir. Bizim oynadıqlarımız Norveqiya, Çexiya, yəni hamısı bizdən üstün ol. Yəni San Marino deyirdilər, amma halbuki San Marino da belə baxanda yəni gözün Nə? tikib bizə də bir dənə bizdən nəticə alsın da belə. Yəni başqa heç kim. Qara başımı dönüm. İndi mən sizə bir şey soruşum da. Qarabağın Buyurun. uğurlarının əsasında nə deyilmiş? Stabillik. Çünki Burada 12 ildir bilirsiniz bu nətədir. komanda tapşırılıb bir baş məşqçiyə və salam. Bizde ümumiyyətlə fərqli deyil. Bizdeki sistem, bizdeki yani idarəçilik tamam fərqli. Bizde yani Qurban müəllimi gələn günündən bilirsiniz de bizim heç bazamız yox idi. Biz Bəli. bir dənə həmin dönemlerde bir dənə Azərbaycan kubokunu aldıq. Və ondan sonra bizde kimin səhv etmirəmsə 12 ya 13-cü illəri. Bizde Suraxanında böyük baza inşa olundu. Və Bəli. o bazadan sonra biz artıq bütün illəri çempion olduq. Bütün illəri. 15'ten Yəni başlayarak. indiyən 14-dən başlayaraq. 14, 14-cü 15 bitti. ildən 14, 15, 16. indiyənə qədər yəni biz çempion olduq. Yəni artıq klubun idarəçiliyi, strukturayın, baş məşqçimizin burada çox əziyyəti vardı. Yəni bu işlər üçün adam ömrünü verib də yəni stabil komanda yaratmaq üçün. Yəni fikir verirsiniz indi Qarabağ elə bir vəziyyətdədir ki, yəni hətta bir iki oyunçu getsə də belə ansambl tam olaraq pozulmur. O kök qalır. Okey. Amma Səbəb isə indi nədir? Mən sənə bir şey deyim. Çünki boş olan boşluqları lazım olan legionerlə doldurmaq olur. bu artıq yəni bu belədir də. Yəni bizim məşqimiz bu Amma şeylərdə çox dəqiqdir. yığmada o variant yoxdur. Yəni mənim sözümün canı o ki, əgər yığmada o variant yoxdursa, həmin o variantları boşluqları doldurmaq üçün xarici məşqçi gətirməyə ehtiyac yoxdur. Mənim sözüm nədir? Bak, fikrimi axışmış atırım. Bax, gəlib Fox da gəlib, Pəsinic da gəlib, bu Gürçeviç de gəlib, hərəsi haradasa bir müəyyən bir məbləğ alıb, düzdür. Onun indi bundan sonra mən yenə də fikirləşirəm. Əgər elə gətirirlərsə xarici məşqçi, uşaqlar üçün məşqçi gətirsinlər, uşaq futbolu uşaqlar üçün. Çünki Mən artıq tamamilə razıyam. bizim Mən ehtiyacımız razıyam. var bir tanesi. Biz bu dəqiqə 15, 17, 19 yaşlı yığmalardan nəsə gözləməliyik. O nəticəni ki, onlar Avropa Dünya Çempionatının final mərhələsində ya da
növbəti mərhələsə çıxmasınlar. Onlar artıq 21 yaşlara, 21 yaşlarda əsas komandanın həyətində futbolçu yetişdirib versinlər. Bunlar milli komandalar klub kimi daimi fəaliyyətdə deyil. Burada güc klubların üzərinə düşür. Və bu burada klubları mən belə deyim ki, yəni təzyiq etmirəm, amma bunlar yetişdirməli yox. Ümumi olan vəziyyət belədir ki, yetişdirə bilmirlər. Və buna bir addım atmaq lazımdır ki, klublardan oyunçular hazır vəziyyətdə və milli komandanın istədiyi səviyyədə gəlməlidir ki, milli komandanı nə sevir. Sən razısan ki, lazımi səviyyədə futbolçular gəlmir yığma komandaya, düzdür? İndi hal-hazırda bunu yəni deməyin məncə mənası da yoxdur ki, hal-hazırdakı bizim çempionatın durumu və yaxud da yəni bəs milli komanda... Əgər elədirsə, biz onda niyə milyon... Mənim fikrimcə, belə olan halda milyon dollar və ya milyon euro və ya neçə yüz min dollar verib xaricdən məşqə etmək ehtiyac yoxdur. Məsələn, mənim bu, ki... Yəni, bu elə bir sualdır, Kansif. Bunun yəni cavabı məndə deyil də. Mən də istəyirəm ki, məktəblər olsun, yetişdirilsin, uşaq gəlsin milliyə. Yəni, bu sual məncə mənə veriləcək deyil də. Mən bu sual haqqında yorum yapmaq da belə tüşlər demişkən, biraz yəni... Əgər biz bugün... Hansısa bir seçmə mərhələdə xal qazanmaqla nəticəni bir tutubsa, bu məncə düzgün deyil. Albaniya Avropa Çempionatı final mərhələsinə çıxır. Latviya hansını ki biz bizim uşaqlarda var axı. Bütün o dediyimiz final vaxtdan çıxır. Bütün yəni, o dediyimiz o komandaların oyunçuları Avropada oynayır. Bizim Avropaya çıxışımız azdır. Yeri gəlmişəm, sənə təklif olub? Mən olub belə amma zaman yəni bəzi təşkilatlar oldu ki, yəni belə də nə ölkə olaraq. Bu maddi deyil, bu maddi şey deyil. Yox, maddiyyət qorunmaqda. İndi klub adı çəkmək, burada yəni avtomatik suallar yönlənir də o kluba. Onlar da deyəcək ki, yox, biz bir şeylə maraqlanmamışıq. Klubun ölkəni dinə. Məsələn, Türkiyədən olub, Avstriyadan olub. Belə yəni olub da ölkələrdə. Yəni Türkiyənin. Bəli. Məsələn, Polşaya təkliflər olub. Yəni. Amma belə ümumilikdə bəzi detallar var da, yəni mənim üzərində düşündüyüm. Çünki azarkeşlər başqa prizmadan yanaşır ki, get oyna deyil də o. Mən hara gedirəm? Niyə gedirəm? Yəni bu suallar var da, çünki burada mən getdim elə, heç nəsiz getdim orada oynadım, qayıtdım vətənə. Buna görə mənə çox sağ ol deyən olmayacaq. Mən elə bir yeri getməliyəm ki, orada tutum, orada yəni ölkəmin futboluna faydalı olum və onda sağ olalacağım, onda təşəkkür olacağım. Və mənim üçün də ən önəmli olan... Nə mani oldu ki, gelmədin? Maddi baxım deyil. Maddini qoyuram. Burada yəni maddiyyətlə yəni... Rəqabətdən qoxdu, yoxsa necə qara? Yox, valla yox. Rəqabət məsələləri deyil. Rəqabətdən mən heç zaman qoxmam. Yəni, orada mənə təklif edəndə bugün idman ilə bir sahədir ki, orada yəni söz verirəm, sənə oynadacam yoxdur. Söz verirəm, hazır olsan oynadacam var. Yəni, hazır olmasan heç kim sənə oynatmayacaq. Amma bəzi detallar var idi də, müəyyən zaman onların təşkilərinin qeyri-ciddi olması, müəyyən zamanda biraz bizi gözləyir. Məsələn, xatırlayırsınız ki, mən yenə də tarix yadımda qalmadı. Siominin mənlə maraqlandığı dönəmlərdə özü də yəni, qeyd etmişdi ki, yəni, mənim qaradan qəbilədə olduğum vaxtlardan xoşum gəldi və yenə də görmək istəyirəm. Amma orada nə idi məsələ? Mənim kontraktım bitirdi və mənə də 2 ay, 3 ay gözləmə müddət tanımışdı. Gözdə. Və mən 2 ay, 3 ay evdə gözləməliyəm bu müddət ərzində. Hə, o səni sərbəst agent kimi aparmaq istəyir. Yəni transfer pulu ödəmək istəyir. Mən zaten mən ona demişdim də. Bizim aramızda danışıq olmuşdu. Yəni biz yəni bir ay mən bir aydan sonra kontraktım qutar. Mən artıq bir aydan sonra iştahliyimi müəyyən eləməliyəm ki, nə olacaq? Təbii. Mən gözdə qərarı veriləndən sonra ki, gözdə indi mən də avtomatik burada Qarabağı gözlətdiyim zaman alternativlər axtarmağa başlayacaqlar, legioner alacaqlar, orada oynayacaqlar və mənim qalma şansım da itir. Bu ilə razıyam. Ondan sonra da yəni qeyri-müəyyənlik yaranacaq da mənim növbəti taleyimi. İp də əldən gedirdi, ip də əldən gedirdi. Bəli, razıyam. Ona görə bəzi məqamlar var ki, o belə azarkeşlərimiz görmürlər də, amma inandırım sizi ki, kim istəməz ki, Azərbaycandan gedib. O deyir, o bəyin oğranmasına deyir, istəmirsiniz siz deyir, uzaq nil yəsər əralarını göstərsin. Kim yox deyər, mən istəyirəm ki, mən orada göstərsin. Aydındır. Şeydir, karantindir. Neçə vaxtdır? Ay yarım var da yəqin ki, yığışmırsınız. Martın 15-dən də səhvdir. 15-dən. Daha 40 gün var. 15. Hə.
Var Deyirsən. 2 saat vaxtın var da gündə çıxmağa. Çıxırsan mağazaya ki, var. yox, yox. Var. Maksimum yararlanırım Ya, mağazaya onu. Bu bak. günden. Ama Bəs her halde biz məşq. biraz farklı büyümüşük de. Biz mesela ömür boyu payskalar, meşkler, eve. Yani evdeki vaxtımız 2 saat olub da belə ümumi hesaplayanda oyundan qabaq oteldə qalmaq var, oyuna hazırlaşmaq. İndiki dönemde de elimde olan resurslarla məşq edeyim. Mesela hatta benim dönemlerim olur ki, yani burada binanın içerisinde pilekenlerle kaçıramıyorum. Yani alternatifler yoktu. Budursa buna uygun məşq edirəm. Yani evde velosiped ve diğer idman hareketleri edirəm, ama her halde biz idmançıyıq da bizim için büyük sahə lazımdır ki, biz daima yani böyle bizim məşq prosesimiz yani balaca meydança da olmuyor, büyük meydança da olmuyor. Aha. Bu hansı tərəfdə yaşayırsan sən qara? Yasamalıdır. Yine Gələ. Yasamalıda kalırım. Ha. Bu yəni məhsula geçsən, qaçsan olmaz ya, yani, yoxsa icazə verilmir? Hal-hazırda olmaz axı. Hal-hazırda stadionlar bağlıdır. Bütün meydançalar bağlıdır. Belə yani kaçmak yani hal-hazırda yani çölde aktif hayat belə etmek yani olmaz diye yani mecburiyetten belə ve hatta baş mevsimimiz de bizi anlayışla karşılıyor yani ki bu meselelerde biz haftanın yani 3-4 günleri internetten online meşgleriyle bizim meşgimiz koşulur ve herkes evinde meşg edir. Yani vəziyyət budur. Yani burada yine de fərdiləşdirmek de öyle. Hamı belə de biz deyilik. Bütün idman sahilleri. Məli qara bir şey də soruşum səndən. Mən belə başa düşdüm ki, 16 yaşından əsas komandada bu eləyir 2008-ci ildə. Düzdür, 12 ildir. 2008'in axırından əsas heyətdə yox mütəmadi olaraq. Əsas heyət sən Sadəcə məşq edirsən də, orada məşq edirsən. 2008-ci ildə. Ha, 12 ilə yaxındır. Yormur ki, eyni şey. Yəni, eyni komanda. Elə vaxt olur ki, Burada bilirsiniz necədir? Elə futbolçu var ki, hər şeyi qazanır da, yəni. Bax, bilirsiniz necədir? Mən yenə də deyirəm, hələ də inanmıram ki, iki tip futbolçu var da dünya ulduzları sırasında. Bir Messi'dir, bir Ronaldo'dur və başqaları var. Bax, onları başqalarını qoyuram burada. Ronaldo Real'la mümkün olan və olmayan bütün titulları qazandı. Manchester'dan bilmək olar ki, eyni şey olmuşdu, qazandı. Və o özü üçün yeni yaxşı məndə priključenya axtarırdı. Manchester'dan gəldi, Real'da tapdı. Real'dan getdi, Juventus'da hələ ki, heç nə tapamayıb. Amma Messi hər şeyi tapıb artıq Barcelona'da da bir Galatasaray çempionluğu olur. İkisində də o yoxdur da, yəni. Heç mümkün deyil elə bir şey, elə bir olacağı yoxsa yox. Yəni onlar biri bezdi bir klubdan, iki klubdan getdi Juventus'a. Amma Messi hələ ki, deyəsən tərpənmək fikri yoxdur, amma deyəsən Inter işin doğum başı. Səndə necə? 12 bir klubda ölkə kuboku, ölkə çempionu, dubl elədiyin vaxt olub. Neçə? 6 il qabadasa Avropada oynamışsınız da deyəsən. Yoxsa Bəli, qrup 6 il. mərhələsində. 6 il. Bəli. Onlardan biri təsadüf eləyib özdə Çempionlar Liqasında. Çempionlar Liqası. Bir dənə siz qruptan çıxmamışsınız da, yəni bu fəaliyyətində, hansında ki çox yaxın oldu. Dnepr'le Yəni çok yakın idi. necə? Benzmir'e mi? Onu demek istiyorsun. Yox. Inter'le Bakı'daki oyunda yani çıkma şanslarımız vardı. O da karşısında O alındı. hakim səhv idi, amma o haqda da danışacağıq. Yəni ki, başqa klublardan təklif olunmur. Ümumiyyətlə Qarabağdan nəticə qazanmaq, Qarabağda oynamaq, Qarabağdan çalışmaq məni heç vaxt bezdirmir. Bunun bir tərəfini həmişə bağlamışam Qarabağlı olduğum üçün. Çünki yəni uşaq vaxtı da bizi Qarabağın oyunlarına avtobusla aparırdılar buradan. Yəni gedək baxaq. Həmişə onların Qarabağın bir himni var idi. Onların deyəndə biraz uzaqlaşdırdım özümü. Qarabağın bir himni var idi. Çox xoşlayırdım onu. Hər zaman xəyalım olub ki, mən o himnin altında bir dənə oyuna çıxım. Bir dənə rəzminka eləyim burada stadionda. Çox möhtəşəm bir Sura hissiyat idi. Və xanımda burada oynayanlar da onlar o vaxt səhv eləmişdir. Suraxanım. Ən sevdiyin Suraxanım. oyuncu kim idi o vaxt onların? Bizde Yəni o vaxtki Ukrayna Qarabağda. Ukraynalı oyuncular var idi. Ukrayna iki kardeşler var idi. Deyəsən Çok şey gətirdin etmirəm. son. Amar oyun dövründə gələnlər deyirsən sən. Ay sağ ol. O dönem idi. O dönem idi. O yaxşı oyuncular idi. Kravchenko idi səhv etmirəm. Kravchenko'yu bilmirəm. Ortada oynuyordu. O hatta sonra onu Dnepr'de gördük. Ümumiyyətlə Qarabağla bağlılığımın həmişə bezməməyimin, Qarabağdan
Yəni heç zaman doymadığımın o bir tərəfin Qarabağlı kimi. Yəni bağlamışam ki, Qarabağlıyam, burada olmalıyam. Və bunu özümə borc vəzifə bilmişəm. Digər klublardan da sağ olsunlar. Yəni hər kəsə minnətdarlığımı bildirirəm ki, yəni o klubların diqqətini çəkə bilmişəm. Bu futbolçu üçün mənim. Sergey Kravçenko yazdılar. Hə, Danışalım. Sergey Kravçenko. Hə, o demək klubların diqqətini çəkmək mənim futbolçu kimi yəni belə məni sevindirməyə bilməz. Amma ümumiyyətlə mən Qarabağdan yəni maddiyyata görə ayrılacaq adam deyiləm. Mən Qarabağda alınmadı ayrılacaq deyə adam deyiləm. Demək elə bil bütün hər şeyimi bura qoymuşam və Qarabağla da indiki dönəmdə uğur qazanmaqdan heç vaxt da bezmirəm. Və Allah nəsib etsə də bezməyəcəm ki, yəni bu klubun adını nə qədər ucalarda saxlasaq, nə qədər beynəlxalq arenalarda tanıtsaq, yavaş-yavaş hiss eləyəcəm ki, yəni o Qarabağ olan borcumdan bir balaca qaytarmış olsun. Yəni ona görə heç Xəzər. vaxt Bak burada bir nəfər yazır. Xəzər Lənkərandan təklif olmuş sizə, amma sən elmi. Hə yoxsa yox. yox, xatırlamıram. Həmin oyuna qayıdaq. Inter son dəqiqədə vurulan qol. Səhv etməmsə hakim Çex Zelenka idi. Zelinka. Bəli. Şok. Yoxsa yüngül dilinsə şok. Ya mən ümumiyyətlə mənim bir dənə şəklim var, onu mən tapmışam. İnşallah qismət olar göstərərəm sizə. Mənim üçün oyunlarda ən önəmli olan Laismanın bayrağıdır. Hansı Aha. qərarı verəcək? Mən o gol olandan sonra hər kəs sevindi. Mən dizimi attım yerə, əlimi tutdum başımla. Çünki mən artıq yan xətt hakimi görmüşdüm. Qaldırdıq. Əli Və bir qırmızı. şeylər baş bir şeylərin baş verdiyini artıq bilirdim. Və hər kəs sevinir. İlqar ora qaçır, Richard bura qaçır. Nə bilim, hamı qışqırır. Hə, biz keçirik son dəqiqələrdə amma təəssüflər olsun ki. Mənim dostlarım var idi. Yəni, yaxın dostlarım. Onlar oyundan sonra 2 saat, 3 saat belə dəmirdən tutub stadionda qaldılar. Yəni, heç nə düşünməyiblər də bilə. Mən amma həmin günün, yəni, biraz normal keçdim həmin günü. Yəni belə mən insanlara təsəlli verirdim də bu futboldur, bu futboldur, səhərsi gün açıldı. Özüm çöktüm də belə mənə dəstək lazım idi ki, qalxım da. Yəni. Həqiqətən də tariximizin belə deyim də ən haqsız bir oyunlarından biriydi. Çünki biz haqq eləyirdik. Özdə o dönəmdə yəni qrupumuz da pis deyildi. Biz növbəti tura çıxmağımız yəni böyük bir addım idi. Amma gəl razılaşaq ki, bu mövsümdən yaxşı qrup ola bilməzdi və hər şey siz öz üzərindən verdiniz. Bəzən tərs komandalar var az. Mən başa düşürəm. Mən hər kəsi başa düşürəm. Çünki bu sözlərin, bu sualların yaranmasının arxasında bir istək var. Biz istəyirdik deyə bu suallar yaranır. Əgər siz istəməsəydiniz, bu suallar yaranmayacaq. Vəhşi oynayırlar küçədə qutar. Və bir çox insanların bizə sualı var ki, sizin əlinizdə idi, siz eləməliydiniz, belə oldu. Amma futbolun bir ədalətsiz durumu da olur da. Yəni biz Apoel'lə oyunlarımızın dördündə də üstün oynamışıq. Dördündə Bəli. de biz Bəli. burada 2-2'lik oyunda onların ikinci tayım sentri keçdikləri hatırlamıram. Ama Yalnız yok, qapıcının 4-10 yok. Yadıma gəlir, yani Çempionlar Ligasında da ikinci seçmə mərhələsində orada necə oldu? Orada 2-1 uddunuz. yox, mən onu deyirəm. Orada Cavab uddu. oyununda 2-0 oyun uduzduğumuz oyunda. Onlar güclü oynayırlar. Razılaşaq. Yox, bax o oyun epizodları var idi. Bax 1-0'da Zubir'in epizodu var. Mahir'in epizodu var. Biz epizod olaraq bütün 4 oyunun 4'ünde de üstün oynamış. Bunlar orada bəzi məqamlar var o siz dediyiniz oyunda. Onlar ikinci oyunda biraz gol vurdular, qapandılar, oynadılar. Amma onunla belə bizim həmin oyunda yəni kifayət qədər göstərəcəyimiz epizodlarımız var ki, Mən yəni yararlana bilərdik. çandıran bir sənə oldu qara. Qrup mərhələsində. Orada 1-0 durur. Onlar heç nə edə bilmirlər. Bir gol vururlar. Sonra bir dənə gol. Bir zərbə vururlar. İki gol vururlar. Basketbol Bu kimi deyirəm bilirsiniz ki. bunun qarşısını almaq olmur da. Bütün oyun ərzində əlimizdən gələn hər şey eləmişik. Bəzən tərs komandalar var da. Məsələn o vaxtları xatırlayıram ki, Simurq əksər komandalara tərs idi. Yaxşı oynasan da belə oradan yəni məğlubiyyətsizi qurtaranda biraz sevinirdin ki, mən bu komandaya tərsəm də bunlarla oyunumu zalım. Olimpik. Olimpik, Simurqun özü, yəni tərs idik də biz onlardan Olimpik. heç vaxt. Olimpik'i ben hemşe Azerbaycan Atletikası demişim. Ha, belə Müdafaa. adam ters komandır. Müdafaa da Bizim de oynayacak. oyunu Bir de iğne vurur ve salam. Her şey hazırdı. bizim de yani oyunlarda yani Apoel'le o sonradan grup merhalesindeki oyunumuz yani burada biz onların başına ne oynaştık? Biz onların kapılarına sıkmıştık. Yani bir adamlar Üçüncü de. yerde kalırdı.
2-2 də yerdə qalırdılar Evet. ki, yəni bir dənə vaxt keçsin. Yəni biz bundan artıq nə edə bilərik? Prosto bəzən şanssızlıq, bəzən alınmayanda alınmır da yəni. Studio Bizim Lounge. də bu dilans da mənim günahım idi. Qırmızı aldım heç istəməyərək də. İki dənə başlayın ki. Mən sənə bir deyim, amma arada bir elə ki futbolçular arxayınlıq olur. Və yaxud qurban Yox, bu qurbanı. Bilirsiniz nətərdir? Yox, yox. Bu oyunu demirəm, başqa şey deyirəm. 2016-cı Mehdi də bizi. ildə Mehdi də bizi 2016 salamlayır. Salam Mehdi. Mehdi. Salamımızı göndərin. Hansı Mehdi'yi tanımadım. Mən tanıdım. Sən Mehdi tanıyırsın. Əli Əkbərim. Tanıyıram, tanıyıram. Salam. Laf yaxşı. Meykan ostadımız. Deməli, 2016-cı il ikinci seçmə mərhələdə ya da üçüncü seçmə mərhələ idi. Oynurduq Polşa klubu ilə. Orada 0-0 bir sayıda, bilmək kim idi. Orada 0-0 Bakıda 1-1 oldu. İndi kim yanına qalırsa? Deyəsən Pizzen idi, Victoria Pizzen. Victoria Pizzen. Son dəqiqələrdə bura. Orada hesab 0-0, ikinci sən keçində. Yox, yox, orada 0-0. İkinci sən keçində, oyunun sonunda arası yarım saat qalmış, Pizzen'in oyuncusu qırmızı vərəq alır, çıxır. Biz qalırıq çoxluqda olan qalırazda, biz hücum eləmirik. Oyunun içərisindəki təzyiq azarkeşlər hiss etmir, Asif. Oyunun içərisindəki təzyiq fərqli olur. Oyunun içərisində, bizim üçün məsələn orada getdik, ən yaxşı nəticə nə ola bilərdi? Sözsüz ki, qırmızı alıbsa, vəziyyət dəyişibsə istifadə eləməliyik. Amma ümumiyyətlə, rəqibin öz evində 10 nəfərlə oynaması heç vaxt sezilmir. Yalnız o şey üzərində olur da, qırmızı alıb. Öz azarkeşlərinin içərisində o, yəni, belə deyim, o itkini sığortalaya bilirlər. Yəni təzyiq heç də o siz dediyiniz kimi 10 nəfərdir rahatdır, niyə getmirsiniz? Bizim əlimizdə olsa biz gedə bilsək niyə getmirik? Yəni bu azarkeşlər var, təzyiq var, həm də özümüzü qorumaq lazımdır ki, yəni indi siz təsəvvür edin 10 nəfərdir, bizə də bir dənə top vururlar. Yəni belə standart bir vəziyyətdən və digər epizoddan yəni, gəl onun olma sonra yəni qarşısını al. Ona görə daha güvənli oynamaq, yəni məncə ən ideal variant idi. Və Bakıda da buna nail olurduq da. Bakıda da biz 90-87-ci dəqiqəyə kimi 1-0 durduq. Boş qapını vura bilmirik və episodda. Bu nədən necə gəlir? Uşaqlıq səviyyəsinin aşağı olması, təcrübənin aşağı olması, yoxsa necə? Vura bilməyənlər hamısı İspanyolçular. Yəni, onluq deyil də. Yəni, bu sadəcə idmanın bir, belə deyim də, ən xoş tərəfidir də bu. Ədalətsiz tərəfi, yəni belə deyim. Və ona görə yəni razılaşmaq lazımdır. Bunlar bizi yəni pesimistiyə qapandırmamalı. Biz daha da belə deyim optimist olmalıyıq. Gələcəkdə bu səhvləri təkrar eləməməliyik. Və ümumiyyətlə mənim fikrimcə futbol vərdişi oyunudur. Və harda ki nədənsə qol buraxırsan və nədənsə qol vura bilmirsən, daha çox çalışmaq lazımdır. Vərdiş nə? Vərdiş də futbol ümumiyyətlə topa hissiyat, bəzi insanlarda istedadlıdır. Məsələn, mənim şey, yəni Messi-ni istedad kimi görmüşəm də, o adam yəni xəstəxanadan çıxar topu verə yaxını istədiyin eləsin. Amma digər 80% oyunçular vərdişləndir. Daha çox sonradan, kimi məşğul sonradan qazanılan şeylərdir o bizə. Sonradan qazanılanlardır, bəli, razıyam. Və o da ona da vərdiş deyirəm də mən. Yəni o daha çox kim məşq eləsə, daha çox kim vərdiş eləsə o da qazanır. İdman da elədir ki, daima təkrarlamalısın. Harada nöqsanın varsa, harada səhvli eləmişsənsə daima təkrarlamaq lazımdır ki, azarkeşlərimizi daha çox sevindirək. Qara, deməli 28 yaşda rahat bir, inşallah heç bir zədə uzaq olsun səndən, problem olmasın. Rahat bir 5 il oynaya biləcəksən. Azı. Allah ömür versə 10 ildə oynayaram. Allah izin versə, baş məclisimiz izin versə 10 ildə oynayaram. Yəni, kariyerama bir məhdudiyyət qoymamış. Çünki yaxşı Efirimizin aklına 5 dəqiqə qalıb, sən bir sual verəcəksən. Tamaşaçılığına baxmalıdır və mən tamaşaçılığa bir də xatırladım ki, Futbol Noy deməli, səhifəsində mənim Qara ilə Efirimin anonsu olan billboard var. İndi Qaranın verəcəyi sualın cavabını kim birinci dəqiq ora cavabını yazsa, hədiyən siz verəsə yəqin. Bu Pepe pizzadan pizzadır. O mənə çatır yoxsa sual? Onun içərisi, o karantindən sonra bir yerdə oturub yerdir. İnşallah. Bu pizza nə pizzadır? Bunu spesialini özüm yazmışam.
Pizzaya öz dərin minnətdarlığımı bildiririk. Bu necə pizzadır? Bu odunda bişən köz dönəri var. Bu da odunda bişən pizzadır. Odunda bişən pizzadır və əsl Neapolitan göstərilməsi. Əsl Neapolitan ləzzətini bilmək istəyirsə, cəmi 90 saniyə bişir. Siz də Pepe Pizza'dan pizza sipariş verin və necədir? Ya gözləməmişəm bunu birini. Belə şəkil olaraq qəşəngdir, dad olaraq bilmirik. Yəni bircə sən sualı vermə dadına baxım. Hə, mənim sualımı verirəm. Adətən o karyeralarda birinci sualla bağlı verilir. Mən amma ikinci, belə ikinci, yəni oynadığım Avroliqa maçı haqqında yəni sual verəcəm. Mənim oynadığım ikinci Avroliqa oyunu hansı oyundur? Və kimə Yani bu qarşı? grup mərhələsində aidiyyatı yoxdur da. İlk oynadığım ikinci oyun. Ha, Avropada Avropada. Qarabağ heyətində Qara Qarayevin ikinci oynadığı rəsmi oyun hansıdır? Bu Bəli. sualın cavabını yazırsınız. Futbolnoy kanalda hansın ki bu bir dəqiqə videonu izləyirsiniz. Orada yazırsınız. Anonsunda hansında ki o bizim Bilbo var Qara ilə mənim. Altına yazırsınız. Kim birinci cavab tapdı? Və bizdən pizza kazanacaq. Qara. Kanka 35 şimdi yok yaşa çıkıyor. onlar değil. 8 yaş. 8 yıl. Sonra Allah koysa. Ümumiyyətlə Üzülsən cevapları bak sualların buraya yazmayın. Cevapları billboard var. Onun altına yazın. Buyur. hər iki diz cavabı yoxdur. Ümumiyyətlə mən Allah izin verərsə, mən karyeramı normal şəkildə başa vursam, yəni gələcəklə bağlı planlarım yoxdur. Nə edəcəm, nəçi olacağım, nə edəcəm diye bir şeyim yoxdur. Amma hər şey yaxşı olarsa, futbolda xüsusilə də uzun illərdir ki, mən həm millidə, həm Qarabağda artıq bu günə kimi oynayıram. Və qazandığımız bir təcrübələr var. Qazandığımız bir, belə deyim, təcrübədən əlavə nə demək olar ona? Gördüklərimiz bir şeylər var da, belə deyim. Və onları paylaşmaq, uşaqlara ötürmək və onu özümdə borc bilirəm ki, yəni bu qədər oynamışıqsa, Qara, bu qədər... üzr istəyirəm, bizə saniyə. 10 saniyə vaxtınız var, bir dən bunu yekunlaşdırım, sonra təzədən canlı efirə çıxarsan, qoşularsan. Hə, Qara, deməli 35 yay, 37, 37 yay. İnşallah da belə özümüzü dartabiləcək, gücümüzün olacağı belə yaşa qədər oynayacağım. Ondan sonra da qazandığım təcrübəni uşaqlarla bölüşmək istəyirəm. Və bu bölüşmək mənim istəyim yox, istəyimlə yox, biraz da özümün üzərində məsuliyyət və borc kimi hiss edirəm ki, illərdir bu sferada, milli komandada və Qarabağda oynamışamsa, ən azından bu təcrübəni uşaqlara ötürməliyəm. Mən elə o təcrübə ilə də ölüm gedim yoxdur da. Onu verməliyik uşaqlara və əlimdən gələni də eləyəcəm ki, o zaman belə deyim də yenə də yəni bu bilinmir sabah nə olacaq, sabah hansı futbolu qutarandan sonra vəziyyət necə olacaq. Yəni o bilmirəm amma niyyətim, arzum və etmək istədiklərim yəni uşaq məşqi və yaxud da Qarabağda qalıb çalışmaqdır. İnşallah yəni akademiya haqqında da düşünmək olar amma akademiya haqqında biraz ağır düşüncədir. Bu tək baş verəcək, verə biləcək bir şey deyil gərək. Digər o bütün strukturalarda sənə yardım etsin. Sən də akademiya qura biləsən. Və akademiya qursam da belə Allah nəsib etsə belə yəni fikirlərim biraz fərqlidir. Təhsil, uşaqların idmanı, uşaqların tərbiyəsi, vətənə, millətə xeyirli övlad böyütmək və sizə bir şey məlumat deyim bununla bağlı. Mən Hoffenheim'da olanda onların bir milyarder sponsoru vardı. Hop adında belə Hop ləqəbli bir adam. O uşaqların gündəliklərinə baxırdı hər gündən. Özü yox, onun nümayəndələri də gələn uşaqların daima məktəblə belə deyim, maraqlanıb soruşurdular ki, yəni qiymətlər necə? Zəif olan uşaqları məktəbə buraxmırdılar. Və onlar reallığı düşünürdülər ki, yəni bu qədər akademiyada olan uşaqların hamısı futbolçu olmayacaq. Bəziləri müəyyən vaxtdan sonra artıq futbola davam edətdirməyəcək. Təhsilsiz də davam belə yarı yolda qalmaq artıq tədrid olunmuş, cəmiyyətdən uzaqlaşmış biri olacaq. Ona görə də təhsillərimlə birlikdə, yəni idmançı olmaqları üçün əlimdən gələni eləyəcəm ki, əgər belə bir şəraitim olsa. Qara, sən Hoffenheim haqqında danışdın, klub haqqında, sən Hoffenheim şəhəri haqqında heç nə demədin. Tamaşaçıların əksəriyyəti bilmir ki, Hoffenheim şəhərinin əhalisi nə qədərdir. Əslində, sualı sən gərək o elə verək, edin. Ya 5 milyon ben de çox değil. olmaz. Ben de değil. 3500 bin nəfəri
4 Olar. milyon əhalisi ya olar ya olmaz. Ha, Amma ama belə tarixi bir şəhərdir. Yəni biz gəzmişik qalaları. klubu Çempionlar Liqasında oynayır təsəvvür edirsən, nə deyim? Ümumiyyətlə onların o futbol barəsindəki fikirlər tamam fərqlidir. Tamam Baxışı fərqlidir. tam fərqlidir. Baxışı tam fərqlidir. Yəni mən özüm şahid olmuşum da, yəni ona görə tamam fərqlidir. Amma Amma bu resurslar bizdə də var. dediğim məsələ hansı ki o prezidentləri, bossları, milyoner hansı ki uşaqların gündəliyinə baxır. Əslində o oyunçuların transferi və status haqqında FIFA-nın əsas qanunvericiliyində bu məsələ var. 17 yaşına çatmamış futbolçular əgər başqa klublara transfer olunurlarsa, klub hansı ki onu özü heyətinə qatıb, valideynlərin ən azı birinin ora gəlməsinə əlavə yanaşı, o uşağın təhsilinin davam elətdirməsində mütləq yardımcı olmalıdır. Çünki o uşaq Mütləq, təhsilini mütləq. davam etdirməsə, onun futbolda inkişafına FIFA nəzarət edir ki, yasaq qoyulacaq. Söhbət olunur. Çünki bizdə, yəni belə qınamıram. Bizdə, məsələn, mənim oynadığım dönəmlərdə təhsil almaq, yəni problemim var idi. Yəni, məşqlərimiz ya tezdən gedirdi, 2-3 ders bırakırdım, məktəbə gedirdim. Elə gün olurdu, getmirdim. Avtomatik mən təhsildən yarı qalırdım və mən də buradardım. İndi siz təsəvvür edin ki, təhsil tam olaraq orta təhsildir, amma tam təhsilli deyil. Sadəcə getdin, gəldin, bəzi zamanlarda müəllim hissələn vaxtı bir təhər arayış aldın, verdin ora Söhbət bura. edir heç olmasa Hə, atama atılır. eləyirdilər, sağ olsun. Mən milli komandaya düşdüyümdən sonra, yəni artıq yəni məktəbin milli komandasının Azərbaycan millisinin oyunçusu kimi biraz fəxr edirdilər, amma bundan heç vaxt sui-istifadə etməmişim. Yəni kiminsə mənlə fəxr etməsi, mənim hansısa üstünlüyə, hansısa statusa malik olmam deməkdir. Hansı məktəbdə Müəyyən qədər. oxumuşsan hala? Elə burada Yasamalda oxumuşam. 50 saylı məktəbdə oxumuşam. Fizuli məktəbi. 50. 50 O hardadır? belə qaçqın məktəbidir də. Biz binanın altında olan o vaxt gələndə yəni, bizim bahalı məktəblərdə oxumaq şansımız olmuyor. İnşallah. Qara çox sağ ol, vaxtı aldım. Allah razı olsun. İnşallah Teşekkür ederim. bu karantin keçsin keçsin başımızın üstündən. Oturup bir qəşəng çay içib, şəkil çəkdirərik, İnşallah. butsunu da götürəsən bir yerdə. İnşallah. Onu da çəkdir bir Butsunu yerdə evden bitərsən. çıkartmıyorum. Korkuram. Deyirəm bir de itibat olar yolunda. Şəkilini Şəkli çekip şəkildə gösterir. paylaş. Yaxşı qardaş. Mütləq. Öpürəm səni. Mütləq. Özündən müğayir ol. Teşekkür İnşallah ederim. görürüz. Bak hal-hazırda var. Bize koşulan emektar artist var. Elnur Zeynalov. Ben onu da Aha. salamlayıram. Azerbaycan xanəndəsi. Emektar O zaman da. artistimiz. Onların hamısı Qarabağlıdır ya. Bu mevzular. Qarabağ mövzusu harda varsa Elnur orada. Salamlayıram Elnur'u da. Size de öz teşekkürümü Çok sağ ol Kara. bildirirəm. Azarkeşlerin bəzilərinin mesajlarını gördük, bəzilərini görmədik. Ona göre bütün bize yazan, bütün burada olan Azarkeşlere de teşekkürümüzü bildirirəm. Salamı çatdırıram. Pozitif olun. İnşallah tezliyle bu problemler həllini tapacak. Herkes normal hayata qayıdacak. İlahiden isteğimiz budur sizler için. Açıkçası sen mi etraf edeyim ki gözlemedim dedi. Rahat danışasam seninle. Ya Bu çok ben. çok görürsün cümleleri birbirine ardınca koşmaya çetinlik çekirler. Mən tanıdığım arasında da siz oynayan Aslan'dır. Cahangir'dir. Çok rahat diskusiya edebilirler. Cahangir'e yadıma yayılma komandada oynayanda. Mən de oynayan ne de mətbuatda olan da gelirdim. Demişim şey, xarici səfərlərə araksalar. Ondan hətta mağazalarda tərcüməçi kimi istifadə edib. Aslan da oynadığım dönemlerde ben bilirim de onun Ay yani Aslan danışıqla bağlı muhteşem. fantastik problem yoktur. Fikrini dəqiq səlis tankı izah edir və Bası belə deyim toplumsal yani bize futbolları sevdirenler sizler olmuşsa yani o meqamda çok güzel. unutmayaq yani Doktor Ziya siz Mən yani İlqar Gündüz Rahim. o dönemler yani yadıma gelir de bir defa yani Çempionlar Ligası'nın oyununa öyle bir renk katan bir adamlar isteyen. Yani Çok güzel. bu danılmaz bir İnşallah faktı. Bunu da tarif için demiyorum. Ben tarif hoşlanmıyorum. Memnuniyetle. hele bir futbolcumuz olsun ki Çempionlar Ligası'nın grup mərhələsində harici klublarda oynasın ve İnşallah. biz həmin oyunları futbolçularımızın qələbəsini görə ən azı bir futbolçumuzun Çempionlar Liqasına qalib gəldiyinin şahididir. Çox sağ Elçin ol dostum. dostum da. Allah Bir dənə razı üzr olsun. istəyirəm Asif. Elçin dostum girdi burada. Mənim dostumdur.
30-30. Çok yakın, bəli, çok yakın dostum. Onun bu yakınlarda ad günüydü. Yani Aha. buradan onu təbrik edirəm ki, qoy bu da ad günü hədiyəsi olsun. Oldu. Elçimizə, Çok doğru. Elçi ben de dədəmizə. tebrik ederim. Korkuram Karan tebrik. Çok sağ olun. Sağ Siz olasın. de Gecəniz xeyirə növbəti qalsın. kumpanyon programına kimi özünüzden müğayyət olun. Növbəti aparıcı İlqar Mikayılı olacak. Onun qonağın kim olmasını ise 3-4 gün ərzində anons saxlayacağız. Özünüzden müğayyət olun. Sağ Sağ olun. olun. Helalik.